Salam, hər vaxtınız xeyir dəyərli izləyicilərimiz. Xoş gördük sizləri Logosun növbəti efirində. Mövzumuza keçməzdən öncə sizlərə qonaqlarımı təqdim etmək istəyirəm. Aygül Məlikova, Kadr Hazırlığı Şöbəsinin rəhbəri. Azərbaycan Dövlət Pedagoji Universiteti Psixologiya Fakültəsinin məzunudur. Təhsilini başa vurduqdan sonra ixtisası üzrə müxtəlif vəzifələrdə psixoloq, baş psixoloq, direktor olaraq çalışmışdır. Türkiyə, Rusiya, Kipr, İsraildə keçirilmiş müxtəlif kurslara qatılmışdır. Bir sıra beynəlxalq layihələrin və təlimlərin iştirakçısı kimi sertifikatlarla təltif edilmişdir. Ümumrusiya Psixoterapevtlər Liqasının həqiqi üzvüdür. Hal-hazırda Logos Psixoloji Nitq İnkişafı Mərkəzinin Qadr Hazırlığı Şöbəsinin rəhbəri vəzifəsini icra edir. Bizim bugünkü qonağımız Logos Psixologiya və Nitq İnkişafı Mərkəzinin Yasamal filialının Ailə və Yeniyetmələr üzrə psixoloqu Ceyran Həsənli. Ceyran Həsənli, yeniyetmə və böyük psixoloqu. Azərbaycan Dövlət Pedagoji Universitetində psixologiya ixtisası üzrə təhsil almışdır. 2013-cü ildə Ankarada keçirilən Beynəlxalq Cəmiyyətin Yeniyetmə Psixologiyası və Psixiatriyası regional konferansının iştirakçısı olmuşdur. Dünya Pozitiv Psixoterapiya Asosiasiyasının təlimlərinə qatılmışdır. Kognitiv davranış terapiyası mövzusunda treninglərin, qrup, yeniyetmə və ailə terapiyası mövzusunda bir çox təlim və konferansların iştirakçısıdır. 2017-ci ildən etibarən Bexterev adına Sankt-Peterburg Psixologiya və Nevrologiya İnstitutunda klinik psixologiya üzrə ikinci təhsil alır. Hazırda Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində yeniyetmələrə, gənclərə və ailələrə fərdi psixoloji konsultasiyalar verir, qrup terapiyaları və treninglər keçirir. Avstriya-Viyana Psixoterapiya İnstitutunun, Moskva Psixoanaliz İnstitutunun və Bexterev İnstitutunun Azərbaycandakı koordinatoru həkim-psixoterapevt Elmir Əkbər. Elmir Əkbər, həkim-psixoloq, psixoterapevt, eksistensial psixoanalitik, loqoterapevt, Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin əməkdaşı, Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyində Təkmilləşdirmə Şöbəsinin rəhbəri, Azərbaycanda beynəlxalq standartlara uyğun təhsil almış ilk həkim-psixoterapevt. Azərbaycan Dövlət Tibb Universitetinin Müalicə İşi Fakültəsinin, Sankt-Peterburg Bexterev İnstitutunun, Moskva Psixoanaliz İnstitutunun məzunudur. Avstriyanın Viyana Psixoterapiya İnstitutunda təhsil almış, ilk Qafqaslı tələbə olmuşdur. Amerika Dövlət Departamentinin təqaüd proqramı üzrə Amerika Birləşmiş Ştatlarında peşəkar təcrübə keçmişdir. 2007-ci ildən bugünə kimi Amerika Birləşmiş Ştatları səfirliyinin mərkəzində proqram rəhbəri və koordinator kimi çalışır. Sankt-Peterburg İnstitutunun Azərbaycanda nümayəndəsi və koordinatorudur. 2014-cü ildə Almaniyada Gənc və Yeniyetmələrin Destruktiv Davranışının Psixoloji Kökləri adlı kitabı rus dilində dərc edilmişdir. Hal-hazırda Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində psixoterapevt, psixoanalitik kimi fəaliyyət göstərir. Logos Gənclik Filialının icraçı direktoru Ramilə Qaralova. Ramilə Qaralova, həkim-pediatr. 2007-ci ildə Azərbaycan Tibb Universitetinin Pediatriya Fakültəsini bitirmişdir. 2009-cu ildə 2 saylı doğum evində neonatoloq işləmişdir. Bir neçə kurs və seminarın iştirakçısı olmuşdur. Hal-hazırda Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Gənclik Filialının icraçı müdiri kimi fəaliyyət göstərir. Bugünkü mövzumuz ailə münasibətləri üzərində qurulub. Ailə münasibətləri deyərkən biz gəlinik ki, öncə araşdıraq. Ailə münasibətləri nədir? Ailə münasibətlərində, yəni cütlüklər arasında ideal yaş fərqi nə qədər olmalıdır? Ailə cəmiyyətin ən vacib hissəsidir. Çünki bütün cəmiyyət ailələrdən təşkil olunur. Ailələrdə insanlar necə münasibət qururlarsa, nə qədər uğurlu olurlarsa, cəmiyyətdə karyeraları da o qədər uğurlu olur. Uğurlu, gözəl övladlar yetişdirirlər və o övlad da onların nəslini bu qədər bu cür gözəl formada davam elətdirir. Yaş fərqinə qalsa 5-6 yaş fərqi normal sayılır. Çünki ümumiyyətlə fizioloji olaraq kişi və qadın fiziologiyasına görə 5-6 yaş normal yaş fərqi sayılır. Sadəcə bəzən məsələn 10-12 yaş fərqlər görürük biz. Məsələn kişi qadından 12 yaş böyük, 10 yaş böyük, 9 yaş böyük. Əslində burada da çox böyük bir problem yoxdur. Sadəcə
belə bir məqam var ki, insanların yaşına görə onların həyata baxışı, psixologiyaları, həyatdan gözləntiləri biraz fərqli olduğu üçün bəzən görürsünüz ki, maraqlar üst-üstə düşmür, anlaşılmazlıqlar yaranır. Ona görə də ideal yaş fərqini həmişə 5-6 hesab edirik. Demək, mən istəyirəm, bunu təbii ki, burada əyləşən yoldaşlar hamımız bilirik, amma tamaşaçılarımız üçün də istəyirəm bilsinlər ki, psixoloqlar, psixoterapevtlər, bunlar, məsələn, kardioloqlardan fərqli olaraq hamısı eyni fikirdə ola bilməz olsun. Məsələn, kognitiv davranış terapiyası ilə məşğul olan mütəxəssislər bir fikirdə olurlar, psixanalitiklər, freudistlər tamam başqa mövqeydə olurlar, loqoterapiya ilə məşğul olanlar üçüncü bir mövqe ortalığa qoyurlar. Mən də eksistensial psixanalizlə məşğul olduğuma görə o fikri istəyirəm səsləndirəm. Təbii ki, bizdə heç vaxtı bir çərçivə qoymağa meyil olmur. Biz deyək ki, mütləq belə olmalıdır, mütləq başqa cür olmalıdır. Yəni, insanların seçimində əgər bir insan başqa insanı sevirsə, biz burada müdaxilə eləyə bilməyəcəyik. Və kifayət qədər də layal və tolerant, dözümlü yanaşırıq bu məsələyə. Ancaq mənim həmçində bir tibbi təhsilim olduğuna görə mən biraz biologiya tərəfindən yanaşıram. Burada mən öz həmcinslərim inciməsinlər məndən, qadın elə bir varlıqdır, elə bir məxluqdur ki, o zamanı həmişə aldada bilər. Ələ xüsusda indiki bu qədər elmin, texnikanın inkişaf elədiyi bir dövrdə. Safiya Rataru cavanlığında heç o qədər də yaraşıqlı deyildi, amma indi baxanda istənilən gənc ona aşıq ola bilər və yaxud da Safi Larin baxırsınız, heç ona yaşı verə bilməzsiniz. Ancaq kişilərdə isə hər şey biraz başqa cürədir. Kişi orqanizmi, fiziologiyasına tabidir. Bu bizə xoş gəlsə də, xoş gəlməsə də kişi zamanı aldada bilmir. Əgər qadın kişidən yaşca böyükdürsə, hər şey qadının özünü necə təqdim eləməyindən asılıdır. Qadın ümumiyyətlə özünü hansı yaşda hiss eləyirsə, onun yaşı odur. Fransızlar ümumiyyətlə deyirlər ki, Je belle femme comme la vin, gözəl xanım şərab kimidir. Yəni, gözəl xanım illərcə daha da nəfis olur, daha da gözəlləşir, daha da dəyərliləşir. Amma kişilərdə bu, əfsus ki, belə deyil. Yəni, əgər kişi qadına yaşca böyükdürsə, özümüzü aldatmamalıyıq. Çox böyük yaş məhdudiyyəti fərqi varsa, Ceyran xanım demişkən, o kişi qadın üçün ola bilsin ilkin devirlər maraqlı olacaq. Biz buna deyirik ki, ata yönəlməsi, Freudun psixanalizinin dili ilə desək, o ola bilsin atasında gəzdiyi, axtardığı, gördüyü və yaxud da görmədiyi bir qayğını onda axtarır. Nə vaxt ki, onu tapacaq, o tələbatı ödənəcək, o kişi o qadın üçün artıq maraqsız olacaqdır. Çünki artıq nə ürəyinin döyüntüsü onun o nəfəsinə tab gətirməyəcək, nə onun o xülyası, nə istəyi, nə aşiqi. Ruslar deyirlər ki, xanım həmişə bacarır, amma həmişə istəmir. Amma kişi həmişə istəyir, amma həmişə bacarmır. Ona görə də mən istəyərəm ki, biraz bizim öz həmcinslərimi üstüb demək istəyirəm ki, biraz illüziyalardan yerə ensinlər. Yəni də çox diqqətli olsunlar ki, sonra sınıq taxçanın yanında qalmasınlar, gülünc obyektinə çevrilməsinlər, məşədibat obrazına çevrilməsinlər. Logos Psixoloji və Net İnkişafı Mərkəzi fəaliyyətə 2014-cü ilin mart ayında başlayıb. Yarandığı ilk dövrdə mərkəz yalnız net qüsurlu uşaqlarla iş sahəsində ixtisaslaşsa da, artıq 5 ilə yaxındır ki, əhalinin bütün yaş qruplarına kompleks şəkildə psixoloji, psixopedagoji və logopedik xidmət göstərir. Bugün mərkəzin bölgələrdə daxil olmaqla 10 filialı fəaliyyətdədir. Mərkəz ilk olaraq Bakının Nərimanov rayonunda işə başlayıb. 2015-ci ildə Bakının Yasamal rayonu ərazisində mərkəzin ikinci filialı açılıb. 2016-cı ilin aprelində Logosun Gəncə filialı Gəncə və ətraf rayon sakinlərinin istifadəsinə verilib. Həmin ilin sentyabrında Bakıda gənclik filialı fəaliyyətə başlayıb. Cənub bölgəsindəki əhalinin çoxsaylı istəklərini və tələbatını nəzərə alaraq, Logos 2016-cı ilin dekabrında Lənkəran şəhərində daha bir filialını vətəndaşların istifadəsinə verib. Mərkəzin digər filialı Şimal bölgəsindəki sakinlərinə xidmət etmək üçün 2017-ci ildə Xaçmaz şəhərində açılıb. Ardınca Bakının Nizami rayonunda Xalqlar Dostluğu filialı da öz işinə başlayıb. 2018-ci ilin ilk ayında Logos təmas xəttinə yaxın həssas bölgələrdə müharibənin ağırlıqlarından daha çox əziyyət çəkən insanlara psixoloji xidmət planını gerçəkləşdirmək üçün Bərdə şəhərində daha bir filialını sakinlərin istifadəsinə verib. Yanvar ayının ortalarında Logosun azadlıq filialı fəaliyyətə başlayıb. Hazırda Logosun paytaxt Bakıda 5, bölgələrdə 5 filialı, yaş məhdudiyyəti qoyulmadan əhaliyə psixoloji, psixopedagoji və logopedik istiqamətlər üzrə xidmət göstərir.
Mərkəzin psixoloji maarifləndirmə istiqamətində apardığı ən uğurlu işlərdən biri müasir Azərbaycan qadını layihəsidir. Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin təsisçisi və rəhbəri Təranə Məmmədovanın ideya müəllifliyi ilə həyata keçən bu layihə 2016-cı ilin fevralından başlayıb və ənənəvi olaraq hər il eyni vaxtda start götürür. Fəaliyyət müddəti ərzində Logos get-gedə həm də təcrübə laboratoriyasına çevrilir. Respublikanın bir çox ali məktəblərində psixologiya təhsili alan tələbələr nəzəri biliklərini məhz burada sınaqdan keçirirlər. Mərkəzin ayrı-ayrı filiallarında davamlı olaraq müxtəlif sahələr üzrə psixoloji kurslar, təlim və seminarlar keçirilir. Mərkəzin təsisçisi və rəhbəri Təranə Məmmədovanın 2016-cı ildən etibarən Logosla paralel olaraq başçılıq etdiyi Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyi vətəndaş cəmiyyətinin inkişafına dəstək olacaq faydalı layihələri uğurla davam etdirir. Mərkəz Dünya Pozitiv Psixoterapiya Assosiasiyası, Beynəlxalq Təhsil Universiteti, Rusiya Federasiyasının Bexterev adına Psixiatriya Elmi Tədqiqat İnstitutu, Sankt-Peterburq Perinatal Psixologiya və Resurs Psixoterapiyası İnstitutu, Beynəlxalq Ailə Akademiyası, Türkiyə Cümhuriyyətinin məşhur psixoloji sağlamlıq mərkəzləri ilə sıx əməkdaşlıq edir, təcrübə mübadiləsi aparır. Bunun nəticəsidir ki, Bexterev adına Psixiatriya Elmi Tədqiqat İnstitutu artıq yarım ildən çoxdur ki, Logosda klinik psixologiya üzrə tədris proqramı keçir. Bu, Logosa olan böyük inamın göstəricisidir. 2 illik ali təhsil proqramından sonra müdavimlərə klinik psixoloq peşəsi üzrə beynəlxalq diplom veriləcək. Logosun təsisçisi və rəhbəri, psixologiya üzrə fəlsəfə doktoru Təranə Məmmədova məhz dünya şöhrətli bu təhsil ocağında ikinci ixtisas üzrə ali təhsil alır. Bunlar hələ başlanğıcdır. Logosdan gülə-gülə ayrılan hər insan bu mərkəzin uğurudur. Logos bu amalla, iri addımlarla irəliləməyə davam edir. Hansısa bir qadınla münasibətə girdikləri zaman kişilər əslində şüuraltılarında analarına bənzəyən bir qadını axtarırlar. Yəni istəyirlər ki, çünki onları ana qayğısı ilə, ana diqqəti ilə, ana sevgisi ilə, ana şəfqəti ilə yaxınlaşan qadınlara daha çox bağlılıq qururlar. Çünki kişilər düşünürəm uşaq kimidir. Daima belə deyək də özlərinə bir dəstək görmək istəyirlər, daima tərif almaq istəyirlər. Baxın, sizin fikriniz bu dəqiqə, yenə deyirəm, mən terminlə desə perinosdur. Bəli. Yəni, var belə kişilər, amma bütün kişilər belə, axtarışa qalan deyil, hamı axtarışdadır. Yaşlı, cavan, kişi, qadın. Amma o ana obrazını axtarmaq, ata obrazını axtarmaq bu konkret bir tipaja məxsusdur. Mən demək istədiyim odur ki, kişinin yaşı qadının yaşından həddən ziyadə çox böyükdürsə, o kişi biraz xülyalara dalmasın. O fikirləşsin ki, bu o perinos dediyimiz bir fenomendir. O bir müddət onun aktuallığı olacaqdır. Ondan sonra qadın, bəli, qadın öz aktuallığını özündən gənc partnyorunun qabağında saxlaya bilər. Baxımlı olar, idmanla məşğul olar, düzgün qidalanar və heç kim ona o yaşını verə bilməyəcək. Hətta fizioloji baxımdan da belə. Amma kişi lap idmanla da məşğul olsun, lap nə bilim, dərisini dartsın 5 cm, 10 cm. Amma yəni gələndə ki, söhbət onların səmimi münasibətlərinə, onun heç vaxtı, belə deyim də, enerjisi o xanımın fantaziyasına, o xanımın təxəyyülünə çata bilməyəcəkdir. Ona görə də istəyirəm ki, yenə real olmaq lazımdır. Fiziologiyanın qanunlarını, təbiəti aldatmaq mümkün deyil. Kişilər bu qanunun, bu qüvvənin qarşısında acizdir. Amma xanımlar zaman xanımlara işləyir, zaman xanımlara tabidir. Yaş fərqinə görə deyirsiniz, Ceyran xanım, siz vurguladınız 5-6 yaş. Amma lalələr var ki, daha çox yaş fərqləri var. Amma o qədər bir-birini gözəl başa düşürlər. Baxın, hər ikisi ayrı-ayrı ailələrdə böyüyüblər. Başqa-başqa bir tərbiyə alıblar. Amma bir yerdə ailə qururlar, evladları dünyaya gəlir. Yəni, belə deyək, ən əsası ailədə kişi ilə qadının bir-birinə, necə deyim, anlamalar, bəli, bir-birini çox gözəl anlamalıdırlar. Və bir də bir şey isə vurğulamaq istəyirəm. Əgər ailədə, baxın, böyüklərimiz də var, ata var, ana var. Mən istəmərəm ki, burada düzdür, hamısının, bütün anaların əllərindən öpürəm, Allah ataların da canını sağ eləsin. Əgər bu iki gənc evlənibsə, bu iki gəncin, yəni bunlar bu yaşa çatıblarsa, evləniblərsə, deməli, bunları sərbəst buraxmaq lazımdır ki, bunlar normal bir həyat sürsünlər və dünyaya gətirmiş bu uşaqlara öz tərbiyələrini versinlər. Bizim Logos Psixoloji Nitq İnkişaf Mərkəzinə çox belə
uşaqlar daxil olur ki, fikir verir ki, nənə, baba himayəsində belə bir uşaqlar gəlir. Mən istəyərdim ki, bütün valideynlər bizim psixoloqlarımıza müraciət eləsinlər. Çünki niyə? Görün niyə? Bura müraciət edənlərin çoxu problemli uşaqlardır. Və biz valideynlə söhbət elədikdə görürük ki, yox, orada deməli başqa bir fiquralar çıxır ortaya, o da nənə, baba. Biz deyirik ki, yox, nənə ilə baba bura müdaxilə eləməməlidirlər. Və təklikdə valideynlə qalanda görürük ki, yox, valideynin özü də deyir ki, xeyr, bizdə baxın belədir, bizdə mentalitetimiz belədir ki, biz qaynana qaynata sözünə qulaq asmalıyıq. Yəni, bu mütləq olmalıdır. Amma mən pis gəlin olmamalıyam, mən daha yaxşı gəlin olmalıyam, mən ailədə özümü təsdiqləməliyəm, çünki mən yaxşı, ağıllı gəlinəm və qaynanamın sözündən çıxmamalıyam. Bu ad altında övladlarının tərbiyələrinə məhv təsir göstərirəm. Çünki bizim mentalitetə uyğun bir mövzudur, başa düşürsünüz. Bəli. Amma elə olmamalıyıq. Valideynlər övladlarının da, nəvələrinin də heç vaxt pisliyini istəməzlər. Əlbəttə ki, həmişə yaxşı məramlarından qarışa bilərlər. Sadəcə olaraq bilməyərəkdən ziyan verə bilərlər. Necə ərköyün eləyə bilərlər uşağı və yaxud da hər bir valideyn öz övladına bilməyərəkdən bir qədər üstünlük verə bilər. Bunlar düşünürəm ki, ailədə hamısı danışılmalıdır. Ünsiyyət, doğru ünsiyyət məncə ailənin təməli üçün, uğurlu olması üçün, möhkəm olması üçün ən vacib bir şeydir. Danışılmalı, bir yerdə müzakirə olunmalı, qarşılıqlı anlaşmaya gəlməli və çətinlik çəkirlərsə, çox gec olmadan, münasibətlər pozulmadan ən yaxşı mütəxəssisə müraciət edib və biz bunu çox gözəl formada ailələrdə həll edirik bu məsələ, problemləri. Mən qısa bir şey də əlavə eləmək istəyirəm ki, bayaq danışdığımız mövzuya bəzən doğrudan da ələ xüsus əgər oğlanla və yaxud da qızdan biri görürsünüz, məsələn, ya atası olmayıb, ya anası olmayıb, ailə quranda tutalım da qızın atası olmayıb və yaxud da uşaq evindən böyüyübdür, deyirlər ki, oğluna baxsan, ona həm ata olmalısan, həm qardaş olmalısan, özləri də bilmirlər ki, bu rəhmətli Freydin dili ilə desək, birbaşa insanın real orijinalda, orijinal, real həyatdan uzaqlaşmağı deməkdir. Qərb ölkələrində ümumiyyətlə insanlar artıq yetkin həyata qədəm qoyanda, seçim eləməzdən qabaq, şəxsi analizini keçir mütləq. Belə deyim, problemə yönəlmiş deyil də, şəxsiyyətə yönəlmiş. Tutalım, heç bir problemim yoxdur, amma mütləq özümdə müəyyən bir şeyləri analiz eləməliyəm ki, seçim eləyəndə mən özümün həqiqi seçimimi eləyim. O, uşaqlığımdan, keçmişdən, arxaik gəlmiş, hansısa travmaların diktə elədiyi bir seçimi eləmiş olmayım. Və təbii ki, doğrudan da işləyəndə yeni yetmələrlə də, uşaqlarla da bu beynəlxalq protokol qaydadır. Heç vaxt mümkün deyil ki, uşağın konsultasiyası, psixoterapiyası aparılsın, ata-ana orada iştirak eləməsin. Oturaq şəkil çəkək, puzzle yığaq, bu psixoloji iş deyil. Psixoloji işdə mütləq uşağın axı hələ psixi sferaları o qədər inkişaf eləməyib, onun özünün nə problemi olacaqdır ki? Mütləq ailə qatılmalıdır. Mütləq ana, ata iştirak eləməlidir, baba, nənə varsa onlar iştirak eləməlidir. Bunların olması çox gözəldir, bunlar çox gözəl dəyərdir. Nə xoş o evladın halına ki, onun bibisi, xalası, əmisi, dayısı, hamısı var. Ancaq hər kəs öz yerində olmalıdır. Ana, ana yerində, ata, ata yerində, baba, nənə bu rollərin düzgün, savadlı, öz yerində yerinə ötürülməsi, inanın mənə ki, savadlı terapiyanın ən aparıcı hissəsidir. Amma belə bir şey vardır, yəni belə bir reallıq da var ki, bəzi insanlar məsuliyyəti qaldıra bilmirlər, məsuliyyətin altına girmək istəmirlər. Onun üçün də birinə dediyimiz zaman ki, sən bu insanın həm anasısan, həm atasısan, həm dostusan, həm yoldaşısan, həm qardaşısan, bəzən olur ki, insan bu yüklənmədən də qorxur və bu zaman geri çəkilir. Təbii, təbii. Yəni, bu qeyri-təbii bir sözdür ki, sən onun qardaşısan, atasısan. Bəli, biz bəzən görürsünüz münasibətləri dəyərləndirmək üçün belə gözəl rənglərlə boyamağa çalışırıq. Amma inanın mənə, elə həyat yoldaşı olmaq özü çox gözəl bir hissdir. Ona əlavə nəsə qatmağa ehtiyac yoxdur. Valideyn-evlad münasibətləri öz-özündə gözəldir. Ora başqa bir söz deyib bəzəməyə ehtiyac yoxdur. Hər kəs öz yerində olanda olur çox gözəl uşaq. Babasından baba münasibəti alır, nənəsindən nənə münasibəti, anadan ana, atadan ata. Bunların heç biri artıq deyil. Ancaq o məşhur şeirimizdə deyildiyi kimi, yamanlıq o vaxt yaranır ki, səhv düşəndə yerlər. Yusif balamız yanvar ayından bizim mərkəzimizə müraciət etmişdir.
Biz onu ilkin diagnostika edəndə uşaqda ümumi inkişaf ləngiməsi diaqnozunu qoymuşduq. 6 aylıq təlimdən sonra biz Yusifi təzədən dəyərləndirmə elədik və dəyərləndirmə nəticəsində bir çox irəliləyişlər əldə etdiyimizi gördük. İlkin gəlişdə uşaqda anlama qavrama yox idi. Anlama qavrama üzərində psixopedaqoq bir müddət işlədi. Nitq inkişafındakı ləngimələrə görə logopedə yönləndirdik. Logoped öz işini gördükdən sonra biz onu məktəbə qədər hazırlığa yönləndirəcəyik. Bir də onu qeyd edim, logopedlə paralel hal-hazırda fiziki inkişafındakı problemlərə görə də idman müəllimimiz onun üzərində iş aparır. Bura girəndə də oradan insan elə bir öz ailəsindədir. Həqiqədən çox sağ ol deyirəm. Müdiriyyətə dərin təşəkkürümüzü bildirin. Belə gözəl şərait yaradı, inkişaf mərkəzləri yaradı. Uşaq birinci növdə gələndə bu da ümumi inkişafda ləngimədi. Yəni, heç nə bilmədi. Meyvə, tərəvəz, heyvanlar, heç bir şey. Yəni, psixoloq işlədi Raminə xanım. Yəni, çox xeyli uşaqda irəliləşir və uşaq ünsiyyətə girmirdi. Küçədə, məsələn, təkdə bir küncdədir. Yəni, amma indi uşaqların xeyli açılışıb, ünsiyyət qurur insanlarla. Doğrudan, həqiqətən, çox açılışıb. Bu ildə inşallah məktəbə gedəcək. Məsələn, test işləyirik, görürük ki, onun da bir faydası var. Testi yaxşı işləyir, məntiqlə işləyir. Logoped məşğul olur, qaba uşağın çeynəməsi zəif idi. Məsələn, çörək bəzə yeyə bilmirdi, amma indi xeyli görürəm ki, irəliləyiş var. Şehir deyəndə, məsələn, bəzi qüsurlar vardı. Görürəm, indi aradan qalxır, yavaş-yavaş düzəlir. Ər-arvad münasibətlərində üçüncü şəxsin rolu daima ön planda olur. Yəni, əgər qadın və kişi arasında bir konflikt yaşanırsa, bu zaman ya qaynana, ya qaynata, ya baldız, ya qayın dərhal müdaxilə göstərirlər. Bəs gənc ailələrdə, gənc cütlüklərə bu necə təsir göstərir? Ailədə var ki, baldız nə qayın, nə qaynana, nə qaynata ora qarışmır. Bıraxırlar cavanların öhdəsinə ki, siz bununla özünüz məşğul olun. Yəni ki, evlənmişsiniz. Hətta ruslarda bir söz var ki, первая пятилетка. Yəni bu birinci 5 illik. Bu mütləqdir. Çünki bu adaptasiya dövrüdür bir-birinə. Belə deyək də, düzdür, uca, çox üzr istəyirəm. Orada görsənir ki, bəli, burada müdaxilə lazımdır valideynin. Yəni yaxşı olardı ki, ya ər tərəfdənmi ya gəlin tərəfdənmi, gəlinin özü qaynanaya qaynataya desin. Çünki bunlar gəlin qaynana ilə qaynatanı ata-ana gözündə görməlidir. Əgər mən bu ailəyə gəlmişəmsə, deməli, o yoldaşın atası, anası mənim də atam-anam ola bilər. Yəni, o bizim qaynanalar, qaynatalar da üst tuturam onlara ki, qoy onlar da öz gəlinlərdə həqiqətən qoy ata-ana obrazı olsunlar. Heç vaxt özlərini saymasınlar ki, ya gəlin bu ailədə özünü belə çəkinməsin ki, ay bu mənim nə bilim yad eviyəm, ya yadam, yad qızıyam, gəlib düşmüşəm bura. Yaxşı olardı ki, onlar da bizə belə olsunlar. Ata-ana kimi. Belə bir söz var, üzr istəyirəm sizdən. Deyirlər ki, evlənməmişdən gözünü dördə aç, evlənəndən sonra bir gözünü yum. Yəni, bu deməkdir ki, biz birinci növbədə evlənənə qədər hər şeyi doğrudan da düşünüb daşınmalıyıq, yüz ölçüb bir biçməliyik. Evlilik elə bir qərardır ki, insan həyatında iki ən önəmli qərar var. Biri peşə seçimidir, biri də ailə seçimidir. Yəni, biz adicə bir paltar alanda özümüzə ona o qədər baxırıq, ölçürük, biçirik. Amma bəzən elə olur ki, evlilikdə insanlar o qədər tez qərar verirlər. Düşünməmiş, daşınmamış, yəni bir-birlərini yaxından tanımamış, bir də hisslərlə qərar verə bilirlər. Yəni, hisslər olmalıdır, amma məntiq də olmalıdır və düşünüb qərar vermək daha öndə olmalıdır. Hisslər əlbəttə ki, olmalıdır, amma ağlı birinci növbəyə çəkmək lazımdır. Yəni, bu insan, dediyim kimi, necə bir insandır, mən ona nələr gözləyirəm, mən özümü tanıyıramı, onu tanıyıramı. İnsanların, mən düşünürəm ki, düşüncə tərzləri, yəni həyat amalları üst-üstə düşməyə çox vacibdir. İnsan nə üçün yaşayır? Məsələn, bu yaxınlarda bir xanımla mən söhbət edirdim, gənc xanımdır. Öz istədiyi insandan ayrılmağa qərar vermişdi. Bir cümlə ilə çox gözəl ifadə elədi ayrılma səbəbini. O dedi ki, düşünün ki, deyir, onun həyat amalı ən bahalı maşına sahib olmaqdır. Mənimsə həyat amalım dünyadakı kimsəsiz uşaqlara kömək eləməkdir. Deyir, biz çox fərqli insanlarıq, ona görə mən ayrılmağa qərar edim. Çox ağıllı xanımdır, çox da düzgün qərar vermişdi. Yəni,
çox fərqli insanlar bir arada çətin ailə həyatları çətin keçə bilər. O ki, qaldı sonra, dediyim kimi, dörd gözümüzü açıb ailəni qurandan sonra isə artıq ailə qurulubsa, ailə müqəddəsdir. Əlimizdən gələni eləməliyik ki, ailə qorunsun. Əgər üstəlik uşaqlar da varsa xüsusilə. Onun üçün də artıq biraz güzəşdə getməyə, biraz təmkinlə yanaşmaq, amma ən yaxşısı problem çıxarsa, onu əlbəttə aqressiya ilə deyil, şiddətlə deyil, sakit vaxtı, sakit formada müzakirə eləyib doğru yolunu tapmaq ən idealıdır ailədə, mən düşünürəm ki. Mən də istəyərdim bu sualın cavabında həmçinin diqqətimizi yönəldək müasir durumun da bir tərəfinə ki, əvvəllər ağsaqqalların, ağbirçəklərin müdaxiləsi belə idi ki, hər kəs özününkinə təpinirdi, çalışırlar iti bıçaqları hamarlasınlar. Amma çox əfsus ki, indi praktika bunu göstərir, dinləyən, görən, seyriləyən tamaşaçılarımız da yəqin razılaşacaqlar ki, bəzən görürsünüz, əksinə müdaxilə edən insanlar o ocağın üzərinə benzin tökürlər, daha da konflikti artırırlar. Ona görə də müdaxilələr bəzən görürsünüz, negativ nəticəyə gətirib çıxarır. Gəlirlər konsultasiyada, hansı ki, əmindirlər ki, biz boşanmalıyıq, xırda bir analizdən sonra fikirlərini dəyişirlər. Bəli. Deyirlər ki, amma nəyə görə və kimə görə? Yəni bəli, bu suallar fərqinə varırlar. Əslində o qədər də yəni faciəvi bir şey yox uymuş. Bunu həll etmək olarmış. Çünki neytral bir insan müdaxiləsi tamam başqadır. İnsanlar emosional ola bilərlər, tez aqressivləşə, bir-birlərini qıra bilərlər, yəni o pərdəni aradan götürə bilərlər, körpüləri yandıra bilərlər, bəzən təklikdə qalanda, emosiyaların təsiri altında. Amma psixoloq elmirlərlə tam razıyam, biz demirik ki, siz gedin belə eləyin, biz sadəcə onları özləri ilə tanış edirik kənardan ki, əslində nə baş verir və onun reallığı görsünlər və onlar o zaman özləri çıxış yolunu tapırlar çox vaxt. Çox vaxt danışaraq özləri öz problemlərinin fərqinə varırlar. Belə deyək də, əslində keçmiş zamanlarda insanlar bir qədər öz abur həyalarına qısılırdılar və milli mental dəyərlər onlar üçün daha ön plandaydı və bu onlar üçün daha önəmli idi. Məsələn, əgər qızın ailəsində bir problemi olurdusa, qızım yaxşı, bunu necəsə həll etmək olar tipli yanaşırdılarsa, hal-hazırda bəzi ailələr var ki, məsələn, ya qızın anası, ya oğlanın anası normadan artıq müdaxilə edir. Qızını öyrədir və yaxud da oğlunu öyrədir. Və belə-belə evdəki adi bir problemlər də böyüməyə başlayır. Tam razıyam sizlə, Aygür xanım. Bu məqamlarda var, amma dediyimiz kimi valideynlər yəni bunu xoş məramdan eləyərək səhv eləyə bilərlər. Yəni hər bir valideyn, heç bir valideyn düşünürəm ki, övladın ailəsinin dağılmağını istəməz. Sadəcə ehtiyatlı olmaq lazımdır. Bir məqamı siz qeyd elədiniz ki, indi dəyərlər dəyişib. Bəzən qınağın olmağı çox yaxşıdır. İndi qınaq biraz qalxıb deyə xanımlar da bəzən biraz səbirsiz ola bilərlər. Bəylərin də özünə görə səhvləri ola bilər. Yalnız bir şey var, biz çox vaxt dəyərli bir varlığımızı itirəndə o zaman başa düşürük, fərqinə varırıq ki, biz nə qədər böyük səhv eləmişik. Çox rast gəlirik ki, insan çox karyerasında uğurludur, cəmiyyətdə çox uğurlu bir insandır. Eminəm, siz mənlə razılaşarsanız, yəqin görmüşsünüz belə insanlar. Amma ailəsində dəstəyi yoxdur deyə sanki zəif hiss eləyir özünü, tam rahat ola bilmir, tam xoşbəxt ola bilmir. Ümumiyyətlə, tarix boyu belə olub ki, insanın ailəsi onu xoşbəxt edən ən başlıca amildir. Nə qədər uğurlu olursa olsun, bunu gənclər bilməlidirlər. Yəni, ehtiyatlı olub ailələrini itirməmiş, tez qərar verməmiş emosiyaların altında bunu başa düşməlidirlər ki, ailə hər zaman dayaq olanda insan cəmiyyətdə də uğurlu olur, işində də uğurlu olur, uşaqları da xoşbəxt olur. Ona görə də ailənin müqəddəsliyini qorumaq lazımdır. Bu, adiləşməməlidir. Boşanma qətiyyən adiləşməməlidir. Avropaya, qərbə baxıb bunu adiləşdirməməli qətiyyən. Əksinə, onlar baxıb indi ailə dəyərlərini qorumağa başlayıblar. Onlar başa düşüblər ki, ailə möhkəm olmayanda cəmiyyət də möhkəm olmur. Cəmiyyət də dağılır və onlar artıq başlayıblar. Siz mənlə razılaşarsınız, belə seminarlar keçirirlər, ailə dəyərlərini artıq təbliğ edirlər. Biz isə öz olanlarımızı itirməməliyik, möhkəm yapışmalıyıq və maksimum səbirli, təmkinli olmaq lazımdır ki, ailə qorunsun, ailənin təməli çatlamasın. Fokus 5 hərif.
də var ki, belə bir problemimiz, daha doğrusu problem deyil, məsələn, bəzi insanlar bunu normal qəbul edir, bəzi insanlar isə bunu normal qəbul etmirlər. Məsələn, arvad ərindən yaşca daha böyükdür. Mən elə insan tanıyıram ki, ərindən 2 yaş böyükdür, elə insan da tanıyıram 20 yaş böyükdür. 20 yaş? 20 yaş fərqləri var. Məsələn, nə deyə bilərsiniz bu haqda? Kişi ailənin başıdır. Amma qadın bu boyundur ki, bu başı... Döndür. Bəli, orada çevirə bilər, belə də çevirə bilər. Məncə, ağıllı qadındırsa, kişini istəsə, yaxşı tərəfə də çevirə bilər, pis tərəfə də çevirə bilər. Yəni, qadın kişini vəzir də eləyər, rəzil də edir. Bəli, tamamilə razıyam. Mən elə gəlir ki, burada yaş fərqini ya qadın böyük olduğu kişidən, məncə onu mən bir problemə çevirə bilmərəm. Yəni, mən onda heç problem də görmürəm. Ən əsası, ağıllı qadın olsun, yaxşı ana olsun, yaxşı gəlin olsun ailədə. Məncə, orada həm xoşbəxtlik olacaq, həm ruzu bərəkət olacaq, həm din bərəkət olacaq. Yəni ki, mən bunu heç vaxt, mənim öz yaxın rəfiqələrimdə də belə bir hallar rastlaşmışam, bəli. Çox da gözəl ailədir, həqiqətən. Aygül xanımın sözünə qüvvət, doğrudan da orada böyük yaş fərqi var, amma çox gözəl ailədir. Yəni, bir nümunəvi bir ailədir. Uşaqlar da tərbiyəli, çünki orada ağıllı qadın var, ona görə. Məncə. Ümumiyyətlə, yəni, ağıllı, qabiliyyətli insandan yola da çıxmaq xoşdur, hətta düşmənçilik deyilmək xoşdur ki, o hər şeyi qabiliyyətlə eləyəcəkdir. Mən bu yaş kombinasiyalarında, yenə də söhbətin əvvəlində çox danışdım da, ona görə əlavə eləmək istəmərəm. Yəni, onu demək istəyərdim ki, yeganə, yəndirim, həkim kimi, fiziyoloji baxımdan bunu deyirəm. Çünki təbiəti biz aldada bilmərik. Yeganə yanlış və uğursuz kombinasiya həddən artıq çox yaşlı kişi ilə gənc xanımın kombinasiyasıdır ki, bunun sonu yoxdur. Bunun nə bugünü var, nə sonu var. Yəni, nəinki sonu, heç bugünü də onun yoxdur. Çünki, yenirəm, kişi orqanizmi yaşa tabidir. Kişi fiziyologiyası illərdən və yaşdan asılıdır. O nə özünü aldada biləcək, nə ürəyinin döyüntüsünü, nə testosteron hormonunu iynə ilə, tabletka ilə içməklə deyil. Orqanizm təkcə testosteronla idarə olunmur. Yəni, o, iflası uğramış bir insandır, məşdubad obrazı kimi özünü gülünc vəziyyətinə qoyubdur. Ona görə də, yəni, bir yeganə uğursuz kombinasiya kişinin qadından həddən artıq çox yaşlı olduğu kombinasiyadır. Yerdə qalan istənilən variantı tutun, yenə də orada qalacaq hər şey xanıma və onun bəy əfəndinin ağıllı və qabiliyyətli davranışına. Bəs sizcə kişilər nə üçün aralarında bu boyda yaş fərqi olan qadınları seçirlər? Yəni, onları həmin qadınlarda cəzb eləyən nədir ki, yaş fərqinə baxmadan hətta ailə qurmağı belə düşünürlər. Amma kənardan baxsaq, onlardan yaşca balaca qadınlar da var və onlar çox gözəl, cazibədar qadınlardır. Olar mı mən elə buyurun, kişi buyurun. Olaraq deyim, baxın, kişi baxırsa, qabağında xanımı görürsə, bəli. Yəni, gözəl təkcə fiziki miyarlarla yox, əsl xanım, xanımlıqdan alicənab, həm fiziki quruluşu, həm əqli, həm emosional quruluşu, hər bir şey gözəl olan, onun heç yaşını ola bilər ki, ölənə kimi doğru düzgün bilməsin. O xanımdan asılıdır. Əgər kişi o, belə deyək də, feromonların qoxusu ilə əfsunlandısa, o xanımı kəşf elədisə, o xanımın, belə deyək, o necə ki, ay yerin peykinə çevirilib, əbədi olaraq onun peykinə çevirilib, ətrafında dövr eləyib. Və burada artıq nə sənəd, nə şəxsiyyət vəsiqəsi, nə orada görsədilən illəri, oramısın mənasını itirir, inanın mənə. Hər şey o xanımın, yenə də xanım özünü necə çatdırmaq, necə təqdim eləmək qabiliyyətindən asılıdır. Kişilər əslində qadınların düşüncələrini sevirlər. Olur, kişilər əslində qadınlardan güvən almaq istəyirlər. Hər bir şeyini sevirlər. Həm düşüncəsini, həm hisslərini, həm görkəmini, həm qabiliyyətini, duruşunu, oturuşunu, danışığını, mədəniyyətini geri gələndə belə deyək, öz haqqını müdafiə eləməyini də. Bu bir kompleks bir şey. Əsas odur ki, xanım özünü, bax, dediyimiz kimi çatdırmağı bacarsın. Qadın, xanım, doğrudan da, yəni, nə qədər biz özümüzü aldatsaq da, 46 sağlam xromosom qadınlardadır, 45 sağlam bir də bir ayağı çatmayan xromosom kişilərdədir. Ona görə də xanımlar gərək bunu düşünsünlər, bu genetik məlumatdan istifadə eləsinlər. Özlərini doğrudan da necə təqdim edəcəkdirsə,
kişinin bilirsiniz mi ihtiyarı nədir ki, o deyir yerin nə ihtiyarı var göydən gələn yağışı qəbul eləməsin. Hər kişi xanım doğrudan da özünü çatdıracaqsa təqdim eləyəcək ki, inanın mənə, hamısı bütün qapılar qabağında açılacaqdı. Kişi də ram olacaqdı ona, təbiət də ram olacaqdı ona, hətta Allah da ulduzları onun xeyrinə düzəcəkdi. Hər şey onun xeyrinə. Amma Elmir müəllim, bəzən olur, məsələn, dostumuzla, tanışımızla yolda gedəndə qarşıdan bir cütlüyü gəlir. Orada ya qadın çox çirkin olur, oğlan daha yaraşıqlı olur və yaxud da əksinə. Bu zaman dərhal insanlarda bir düşüncə yaranır ki, ayda bu bunun nəyini seçibdir, bu bunun nəyini sevibdir ki, onu qoluna taxıb gəzdirir və yaxud da toya gedirik, toyda belə bir şeylərlə rastlaşırıq. Biz həmin zaman düşünməliyik, amma nəyi düşünməliyik, nəyi nəzərə almalıyıq? Mən sizin bu sualınıza cavab olaraq demək istəyərdim ki, mən düşünürəm bu heç də olğun bir yanaşma deyil, bu bunun nəyini seçib, çünki bəli. Xarici görünüş heç də hər şey demək deyil. Çünki çox gözəl insan özünü elə apara bilər, özünü elə gözdən sala bilər ki, heç onun gözəlliyi heç görünməzdi. Amma gözəl onun, o Allah vergisidir. Biz nəyi eləyirik, o bizik əslində. Allah verənlə biz qürrələməməliyik əslində. Yəni, o biz elə yaranmışıq. Amma biz özümüz nəyiniyirik, özümüz kimik, necə insanıq, necə münasibət göstəririk yanımızdakına və çox da gözəl olmayan bir insan, Elmir mənim dediyi kimi, özünü gözəl formada ortaya qoyanda çox sevilə bilər. Və ona görə də heç doğru deyil ki, kənardan, ilk baxışdan qiymət vermək və yaxud da yargılamaq kimisə. Bu hamısı iki insan arasında olan bir şeydir və intim bir şeylər. Ailə o qədər fərdidir ki, insanın barmaq izi nə qədər fərqlidirsə, hər bir ailənin özünün ayrı bir tarixçəsi var. Biz nə qədər ailələrlə görüşürük, haradasa nəyəsə ümumiləşdirə bilərik, amma hər bir ailənin öz fərdi münasibətləri, fərdi dünya baxışları var, yanaşmaları var. Mənim çox sevdiyim, pərəstiş elədiyim dahi deyərdim, aktrisa Faina Raniyevskaya demişkən, insan təmbəllik yolunu seçməməlidir. Mən beləyəm, məni belə qəbul edin. Xeyr, biz bu həyata gəlmişik ki, necə ki, almaz cilalanır, başına oyun açılır, açılır brilyanta, ən dəyərli daşa. Biz də kamillik yolumuzu seçməliyik. Həm fiziki olaraq, həm psixoloji olaraq, həm əqli olaraq, həm emosional olaraq teatra getməliyik, opera dinləməliyik, mütaliə eləməliyik, idmanla məşğul olmalıyıq, görkəmimizlə də, əqlimizlə də, hisslərimizlə də məşğul olmalıyıq. Və eyni zamanda psixoterapiyanın bir məqsədi problemi həll etməkdirsə, ikinci məqsədi məhz insanı bu kamillik yoluna yönləndirmək və ona görə də qərb insanları bugünkü gün açıq giydiyimiz libasdan tutmuş, bu əyləşdiyimiz studiya, bütün texnika qərbdən gəlib də bizə. Bunlar hamısı Əfqanistanda, İraqda istehsal olmayıb, qərb ölkələrindən. Və qərb insanı heç vaxt həyatında nələrə körlük verməz. İdmanından qalmaz, sağlam qidalanmağından qalmaz, hobbilərindən, əyləncələrindən qalmaz, hansısa ev heyvanımı, ev bitkisimi saxlamaqdan qalmaz və mütləq onlar yenidirin problemə görə yox ha. Bir həftədə bir dəfə də olsa, iki həftədə bir dəfə də olsa öz şəxsi analizinəmi, bir terapiyasınamı, yüngül konsultasiyasınamı gedər ki, görüm, yəni daha nələr, daha nələr özümdə kəşf eləyə bilərəm, daha hara inkişaf eləyə bilərəm. Axı, psixoterapiyanın konsultasiyonu... Amma bizim qadınlarımız biraz daha zəhmətkeş deyillərmi? Biraz daha ailələrinə önəm verən, dəyər verən tiplər deyillərmi? Baxın, belə deyək, çirkin, eybəcər qadın yoxdur. Sadəcə baxımsız qadın var. Bəli, bəli. Üzr istəyirəm bütün kişilərdən, biz el arasında belə bir söz var ki, kişi bir balaca meymundan fərqlənməlidir. Yəni, siz o cütlükləri belə görəndə bilin ki, yəni o qadın, qəşək qadın dediyinizdə o baxımsız qadındır. Bütün qadınlarımız gözəldir. Yəni, ona görə də bağışlayın sözünüzə qüvvət, heç vaxt da şəxsən bu mənim öz subyektiv fikrimdir, Elmirin, psixoterapevtin, psixanalitikin yox, Elmirin fikridir ki, ona görə də o çirkinliyi, o çirkin görünüşü heç bir qadına mən bağışlamıram, keçmirəm. Çünki insan doğulanda çirkin olmur, insan özünün üzərində o qədər əziyyət çəkir gözünü o çirkin vəziyyətdə salmaq üçün, inanın mənə. Thank you.
ailələrin əsas qəbul edəmədikləri problem nələrdir? Bugün ailələr həm də öz yoldaşları, öz övladlarının, məsələn, oğlanları ailə həyatı qurur və evləndikləri qadın həm ondan yaşca böyüdür, həm də övladları var və yaxud da fərqi yoxdur. Eyni yaşdadılar, amma belə deyək də, qadın daha öncə ailəli olub. Məsələn, valideynlər hal-hazırda bunu da qəbul etmirlər və düşünürlər ki, mənim oğlumun öz övladları olmalıdır, mənim oğlum öz övladlarını sevməlidir, öz övladlarına baxmalıdır, amma başqa bir qadının övladına baxmamalıdır. Hər insanın öz həyat fəlsəfəsi var. Valideynlər bəzən qarışa bilərlər, bəzən təzyiq edə bilərlər. Amma ola bilər ki, insan o seçdiyi insanın daha xoşbəxt olar, nəinki hər hansı bir subay qadından evlənsə. Yəni, indi az deyil ki, subaylar evlənirlər, görürsünüz, heç uğurlu ailə alınmır. Amma ola bilər ki, elə bir insan evlənsin, həqiqətən bayaq dediyimiz kimi olğun bir insan, nə istədiyini bilən insan, düşünüb daşınaraq, yalnız hissləri ilə yox, ağlı ilə qərar verən insan evlənib, yəni evli, əvvəl evli olmuş insanın da ailə qurub xoşbəxt ola bilər. Yəni, məncə bu bir günah bir şey deyil. Hər bir insanın başına gələ bilən bir şeydir. Yetər ki, insan şəxsiyyət kimi doğru şəxsiyyət olsun. Mən bir də bir məqam qeyd eləmək istəyirəm, Aygül xanım. Bir məşhur psixoloqun dediyi bir söz var. Deyir ki, ailələrdə olan problemlərlə bağlı. Deyir ki, bizi öldürməyən şeylər bizi daha da gücləndirir. Mən sizə inandırım ki, bəzən ailələr sanki böyük bir problemlərlə gəlirlər. Hal-hazırda həmin vaxtı onlar üçün həqiqətən boşanmaya aparacaq bir problem olur. Amma onlar fərqinə varandan sonra, bunu həll edəndən sonra bəzən ailələr daha da möhkəmlənirlər. Bəzi ailələr düzdür, tamam zəifləyib, iplər qırıla bilir. Amma bəzi ailələr daha müdrikliklə yanaşanlar, görürsünüz, öz səhvlərini düzəldirlər, özlərini də formalaşdırırlar, münasibətlərini də formalaşdırırlar, bir-birlərindən olan, bayaq dediyimiz, asılılıqları da götürürlər, başa düşürlər ki, yalnız bir insanın hər şeyi başqasından gözləmək doğru deyil, özüm də nəsə verməliyəm bu münasibətlərdə və daha da olğunlaşıb, daha gözəl ailələrə çevirirlər və inanın ki, bu onlar üçün gözəl bir təcrübə olur. Sonra övladlarına da ötürürlər bu təcrübəni. Hətta belə bir deyim də var, deyir. Dünənki ağlım olsaydı, bugünkü etdiyim hərəkəti, səhvimi etməzdim. Amma bugün etdiyim səhvi də etməsəydim, onda dünənki ağlım olmazdı. Yəni, bizim etdiyimiz hər bir davranış, hər bir hərəkət bizim, belə deyək də, həyat təcrübəmizə çevrilir. Öz təcrübənizdə ailə münasibətləri ilə bağlı hansı faktorla rastlaşmışsınız? Məsələn, sizi daha çox düşündürən, düşünməyə sövq edən? Mən yeniyetmələrlə çox işləyirəm. Və ailə münasibətləri ilə hər gün dəfələrlə ailələrdə olan münasibətlərlə, problemlərlə qarşılaşıram. Və demək istəyirəm ki, yeniyetməlik dövrü xüsusilə qeyd eləmək istəyirəm. Ən emosional dövr olduğu üçün uşaqlar burada böyük komplekslər də qazana bilərlər və yaxud da böyük özgüvən də qazana bilərlər. Bu bizdən və valideynlərdən çox asılıdır. Valideynlərə tövsiyə eləyərdim ki, vaxtında övladlarına qarşı diqqətli olsunlar, problemləri olanda vaxtında müraciət eləsinlər və öz münasibətlərinə fikir versinlər. Yəni, biz birinci özümüzü, sonra övladlarımızı tərbiyə eləməliyik. Övladlarımız, uşaqlar bizim dediyimizi yox, etdiyimizi edirlər. Biz necə övlad istəyiriksə, elə də insan olmalıyıq, onlara düzgün nümunə olmalıyıq. Əgər çətinlik çəkiriksə, müraciət eləməliyik. Dəfələrlə valideynlər müraciət edirlər. Mən baxıram ki, sizə deyim ki, demək olar ki, 100% halda əgər uşağın problemi varsa, mütləq ailədə bir konflikt var. Ciddi problemlə gedir. Əgər xırda özgüvən problemi varsa, indi onda olmaya bilər. Amma yəni o olan şeydir. Amma yəni uşaqda ciddi bir, nə bilim, istəyir obsessiyadan, takıntılardan tutmuş, aqressiyadan tutmuş, qorxulardan tutmuş problem varsa, demək olar ki, 100% ailə münasibətlərində, ailə ər-arvad arasındakı münasibətlərdə və yaxud da ata-ananın uşağı münasibətlərində bir problemlər olur. Və valideynlər gətirirlər uşaqları ki, əsas uşağımdır, mən istəyirəm o sağalsın. Amma biz elə bilin ki, bir ağac quruyur, biz onun budağını müalicə edirik. Kökü qalır, biz budağını müalicə edirik. Hə. Əgər valideyn müraciət eləmirsə, özü ilə bağlı heç bir şey dəyişmək istəmirsə, yalnız uşağını dəyişmək istəyir. Bu real deyil. Əgər uşaqlarımıza kömək eləmək istəyiriksə, birinci özümüzdən başlamalıyıq.
və öz üzərimizdə işləməliyik, uşaqlarımızla münasibəti öyrənməliyik və o zaman uşaqlar da xoşbəxt olacaq. Və bir söz var, deyirlər ki, uşaqlar, valideynlər arasında olan münasibət uşaqlar üçün daha vacibdir. Nəinki valideyn uşağı olan münasibəti. Onlar valideynin arasında olan münasibətdən daha çox xoşbəxt olur. Ona görə müraciət edirəm valideynlərə ki, övladlarında nəsə narahatçılıq varsa, özləri də gəlməkdən çəkinməsinlər. Yəni, vaxtında nə qədər tez müraciət edirlərsə, bir o qədər tez də terapiya başa çatacaq və gözəl, özgüvənli uşaqlar yetişəcək. Ailələr də müraciət edir, ən tez-tez mübahisə eləyən ailələr. Gəlir uşaq, yeni yetmədi, uşaqdır, fərqi yoxdur. Konsultasiya olunur və biz doğrudan düz istəyirik, görürük ki, kökündən valideyndədir. Amma valideyn onu inkar edir ki, xeyr, mənlik deyil, uşaqdadır, nənə-baba yenə burada qarışıb. Biz, sağ olsunlar, bizim təcrübəli mütəxəssislərimiz, uşaq psixologları, yeniyetmə psixologları, hansı ki, bunlarla başlayırlar işləməyə və girirlər ailəyə. Ailədə görürlər ki, ata ilə anadır ən əsaslı ki, orada mübahisədə. Və hətta boşanmağa belə doğru getdiyi yoldadılar. Və görürlər ki, bu terapiya zamanı ki, uşaq düzəlir, uşaqda, yəni o terapiya zamanında psixolog əlbəttə ki, valideynlə də işləyirdi ki, baxın, siz biraz mehriban olun, bax, belə olun, elə olun. Görürlər ki, bəli, uşaqda xeyir irəliləyişlər var, başqa uşaq başqa cürdür. Hətta boşanmaqdan da belə vaz keçirlər ki, görürlər ki, hə, bəli, uşaq gözünün qabağında dəyişir, əlbəttə ki, niyə də? Çox razıyam sizlə. Belə hallarla mən dəfələrlə rastlaşmışam, hansı ki, ata psixoloqu qəbul eləmir. Kifayət qədər də rütbəli bir şəxsdir, deyək ki, mən qəbul eləmirəm, boş şeydir. Uşağında valideyn ata ilə konflikti sırf var idi. İki konsultasiyadan sonra ata özü durdu, gəldi və dedi ki, mən psixologa inanmırdım, uşağın mənə münasibəti o qədər dəyişib ki, mən özüm gəldim, istədim, özüm də öyrənim ki, görüm, mən daha nələr eləyə bilərəm və məndə inam yaratdınız psixologa. Yəni, valideynlər bunu görürlər, çox yaxşı da qiymətləndirirlər. Düzdür, öz istəyirəm yenidə, çəkinməyin, hürmətli valideynlər, müraciət eləyin. Görürsünüz, uşağınız, üzr istəyirəm, uçuruma gedirsə, deməli, günah sizdədir. Ən çox da əvvəl necə düşünürdük? Mən özüm düşünürdüm ki, adətən mübahisə olanda atada günah ola bilər. Amma indi nəyə müşahidə edirəm ki, analarda daha çox bu belə mübahisəyə səbəb olan analar da olur. Üzümü tuturam bütün analara. Həqiqətən, uşağınızın qədrini bilin, hər elə ailələr var ki, valla, əli göydə qalıb ki, Allah ona bir evlad qismət eləsin. Görürsünüz, uşağınız uçurma gedir, müraciət eləyin, belə deyək, yaxşı mütəxəssislərimiz. Dərdimiz varsa, dərmanımız da var və dərmanımız loqosdadır. Vaxtında müraciət olunmamasından uşaqlarda bu problemlər dərinləşir, depresiyadır, məsələn, ruh düşkünlüyüdür, dərinləşir. Artıq biz bəzən məcburan dərmana getməli oluruq, amma nə qədər vaxtında ilkin etaplarda müraciət olunsa, bir o qədər söhbətlə, konsultasiyalarla, çalışmalarla biz onları da qaldırırıq. İndiki valideynlərin ən böyük qorxusu da bundan irəli gəlir ki, övladlarına dərman yazılmasın və psixoloji dəstək sayəsində dərmansız müalicə olunsun. Dərman yerində, dərmandan nə qorxmaq lazım deyil, nə də dərman pərəst olmaq lazım bəli. Deyil. Baxın, yerli yersiz istifadə etmək lazım deyil. Həyatda baş verən hər bir hadisə insana təsir göstərir. Tutalım, yay isti keçir və yaxud da hansısa adi işıq söndü, metroda qaldı uşaqlar və yaxud da böyüklər bir travma aldılar. Vaxtında gəlsinlər, vaxtında müraciət eləsinlər ki, o iz buraxmasın. Çünki illər keçəcək, bugünkü bax, bu işığın sönməsinin, diftə qalmasının, travmanın nəticəsini neçə illər sonra çox ağır yaşayacaqlar. Bəli. Vaxtında gəlsinlər ki, vaxtında da o şeylər, problemlər qabağa alınsın, aradan qalsın. Son olaraq isə, dəyərli izləyicilərimiz, mən sizə Logos jurnalı barəsində məlumat vermək istəyirəm. Logos elmi publisistik jurnalı Logos Psixoloji və Nitqin İnkişaf Mərkəzinə yaxınlaşaraq əldə edə bilərsiniz. Həm özünüzə, həm övladınıza dəyərli məsləhətlər əldə edəcəyinizə inanıram. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.
Əziz tamaşaçılarımız, hal-hazırda mən digər bir sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Dolce Nutrition firması orqanizmin müxtəlif funksiyalarının gücləndirilməsi və bərpasına yönəldilmiş tam təbii tərkibli bioloji aktiv maddələr və vitamin məhsulları. Onlardan bəziləri mən sizə tanış edeyim. Dolce Burn tərkibində olan aka və yaşıl çay ekstraktı vasitəsilə maddələrin badəsini sürətləndirməklə artıq yağlardan, artıq şəkirdən sizi təbii yolu azad eləyəcək, iştahınızı qaydaya salacaq. Dolce Detox bilirsiniz ki, orqanizmə gün ərzində hava ilə, su ilə, qıda ilə müəyyən dərəcədə toksinlər daxil olur və Dolce Detox vasitəsilə təbii üsulla siz bu toksinlərdən tamamilə azad olmuş olacaqsınız. Bu yolla da qaraciyəriniz maksimum dərəcədə qorunmuş, müdafiələnmiş olacaqsınız. Dolce Shine tərkibi çox zəngin biotin kompleksi və vitamin kompleks vasitəsilə saçlarınızı, dərinizi, dırnaqlarınızı bir arada təravətli, parlaq, güclü etmək üçün çox gözəl bir təbii bir vasitədir. Dolce Gold tərkibi çox güclü antioksidant xassəyə malik olan sarı kökdən hazırlanmışdır ki, sarı kök də öz antioksidant xassəsi vasitəsilə müəyyən dərəcədə xərçəng əleyhinə təsir göstərir. Həmçinin Dolce Gold ürək damar sistemi xəstəlikləri və oynaq xəstəliklərindən də maksimum dərəcədə təbii tərkibində olan antioksidant xassəsi vasitəsilə sarı kök vasitəsilə maksimum dərəcədə qorunmuş olacaqsınız. Dolce Gummy White vitaminləri uşaqların əqli inkişafı, zehni inkişafı, fiziki inkişafı, həmçində immun sistemi gücləndirilməsi üçün gözəl bir vitamin məhsuludur və uşaqlar vitamin qəbulunu əyləncəyə çevirsin deyə içərisində olan vitaminlər ayıcıqlar formasındadır və cürbəcür gözəl dadlara malikdir. Və nəzərinizə çatdırım ki, əziz tamaşaçılarımız, Dolce Nutrition firması məhsulları barəsində ətraflı məlumat əldə etmək istəyirsinizsə, 012-929 nömrəsinə zəng edə bilərsiniz. Həmçinin bu nömrə ilə çatdırılma və sifariş də tamamilə ödənişsizdir. Bir daha təşəkkürlər Dolce Nutrition firmasına. Sonda isə mənim xüsusi təşəkkürüm əlimdə gördüyünüz gözəl geyimə görə X Lady mağazasındadır. Və əziz tamaşaçılarımız nəzərinizə çatdırım ki, X Lady mağazası sadəcə yalnız və yalnız bir ünvanda yerləşir, Neftçilər metrosunun yaxınlığında və bu ünvanda həmçinin X Lady hissəsində xanımlarımız üçün X-Men hissəsi var kişilər üçün və X-Baby uşaqlar üçün də, yəni bütün bir ailəniz üçün gözəl keyfiyyətli geyimlər əldə edə bilərsiniz. Bir daha təşəkkür edirəm X-Lady mağazasına. Və sizinlə isə əziz tamaşaçılarımız sabaha qədər sağollaşıram. Sağ olun, sağlamlığınızı həkim işinə etibar edin.